Biden yenə hamını şoka salacaq, hamını pəjmürd edəcək. Ən azı onu sevənləri pəjmürd edəcək deyim. Onun tərəfdarlarını pəjmürd edəcək bir açıqlama verib. Biden yenə prezidentləri qarışdırıb dəyərli izləyəcək. Zelenskiyə Putin deyib. Əslində isə təhqir kimi bir şeydir. Gerçəkdən də müharibənin bu dönəmində Zelenskiyə Putin demək, Putinə Zelenski demək ciddi bir xüsusatdır. Amerika prezidenti Joe Biden, Ukrayna prezidenti Volodimir Zelenskini səhnəyə çağıraraq cənablar və xanımlar, prezident Putin buradadır deyib dəyərli izləyicilər. NATO samiti çərçivəsində Ukrayna sazişinin imzalanması mərasimində çıxış edən Biden Zelenskini səhnəyə Putin deyə çağırıb. Daha sonra o Putin yerinə Zelenski deməli olduğunu xatırlayıb və deyib üzr istəyirəm, Putinə qələbə çalmağa o qədər fokuslanmışam ki, deyə özünə haqq qazandırmağa çalışıb, bəraət qazandırıb. Amma bu ərəfədə demək, Zelenski Putin deyəndə o üzlər, oradakı hər kəsin təəccübü, pərtçiliyi və üzündən keçən kədər kölgəsi hər kəsin diqqətini cəlb eləyib bir sözlə Bidenin növbəti də. Amma bu dəfə öldürücü bir səhv etməsi yenə dünyanın gündəmindədir, yenə dünyanın gündəmindədir. Belə deyək də, istiqamətləri çaşdıran, sözünün yerini çaşdıran, adamları çaşdıran, havaya salam verən və s. və ilaxır. Bütün bu səhvlər son bir neçə ilin sadəcə özətidir. O baxımdan indi ekspertlərin, həkimlərin rəy verməsi lazımdır ki, onun yola davam etməsi mümkündür, yoxsa yox. Hər yeni bir səhv onunla bağlı bu müzakirəni yenidən aktuallaşdırır, dəyərli izləyicilər.